Biləsuvar rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində keçirilən silsilə əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Sabirabad sakini Elbrus Quliyev, paytaxt sakini Təhmuraz Kazımov və Salyan sakini Hüseyin Əliyev saxlanılıblar. Onlardan ümumilikdə 4 kilograma yaxın psixotrop maddə metamfetamin və narkotik vasitə triyək aşkar olunub. Saxlanılan şəxslər ölkəyə İrandan qaçaqmalçılıq yolu ilə gətirilən narkotikləri ayrı-ayrı ünvanlara çatdırıb pul qazanmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyat zamanı isə Şirvan sakini Vüsal Məmmədov saxlanılıb. Ondan Beretta markalı tapança, 5 ədəd patron və şəxsi istifadəsi üçün əldə etdiyi heroin aşkarlanıb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, istintaq tədbirləri davam etdirilir.